Salam əziz 11-cilər, bugün sizinlə ümumi tarix fənnindən ilk mövzunu öyrənəcəyik. İlk mövzumuzda Amerika, Böyük Britaniya və Fransa dövlətlərinin iqtisadi siyasi həyatına nəzər salınır. Mövzumuzda açar sözlər var, Chartistlər hərəkatı, Lincoln, Napoleon Bonaparte və s. Bu sözlərin bəziləri bizə tanışdır. Lakin bəziləri isə yeni sözlərdir, mövzu boyunca öyrənəcəyik. Gəlin əvvəlcə bu dövlətlərin siyasi-iqtisadi həyatına ümumi nəzər salaq. 19-cu əsrdə hər üç ölkə, Amerika, İngiltərə, Fransa öz inkişaf yoluna qədəm qoymuşdu. Amerika qitənin hegemon dövləti idi və 20-ci əsrdə Amerika dünyanın birinci sənaye ölkəsinə çevrilmişdi. İngiltərə və Fransa isə 20-ci əsrin əvvəllərinə müttəfiq dövlətlər kimi qədəm qoymuşdu. Hansı ki, biz bilirik ki, onlar 19-cu əsrdə əslində barışmaz düşmən olublar. Lakin 20-ci əsrin əvvəllərində bu iki dövlət aralarındakı münaqişəyə son qoymaq qərarına gəlir. Hal-hazırda biz mövzumuzda 19-cu əsrin birinci yarısı Amerikanın iqtisadi və siyasi həyatına nəzər salacaq. Beləliklə, 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində Avropada müharibələr getdiyi bir vaxtda Amerikada iqtisadiyyat inkişaf edirdi. Və 19-cu əsrin ortalarında Amerika sənayesi o qədər inkişaf etmişdi ki, kənd təsərrüfatını üstələmiş və sənaye kənd təsərrüfatından daha çox məhsul istehsal edirdi. 1830-cu ildə Amerikada ilk dəmir yolu inşa edildi və ölkədə proteksionist siyasət həyata keçirilirdi. Əziz şagirdlər, proteksionizm sözü burada bizim üçün yeni söz deyil, çünki 10-cu sinif ümumi tarixdə İngiltərəni öyrənərkən biz proteksionizmin nə olduğunu öyrənmişik və mən sizə qısa xatırlatmaq etmək istəyirəm. Proteksionizm deməli, ölkə ticarətinin, sənayesinin himayə edilməsi anlamında işlənir. Və proteksionizmin tətbiq olunması Amerikada sənayenin inkişafına güclü təkan verdi. Bu səbəbdən də 1793-1807-ci illər ABŞ-da ticarətin qızıl dövrü adlanırdı. 1801-ci ildə Amerikada prezident seçkilərində Thomas Jefferson seçildi. O, ard-arda iki dəfə prezident seçkilərində qələbə qazandı. Thomas Jeffersonun dövründə hansı qərarlar qəbul edilib? Gəlin, diqqət yetirək. Thomas Jeffersonun dövründə dövlət borcunun azaldılması, bəzi vergilərin ləğvi, vətəndaşlara torpaq sahələrinin güzəşli şərtlərlə verilməsi, 1808-ci ildən isə ölkəyə kölələrin gətirilməsini qadağan edən qanunlar qəbul edilməsinə nail olunmuşdu. Bundan başqa dövlət xərcləri azaltmaq üçün ordu və donanmada da ixtisarlar aparmışdı. Thomas Jefferson öz hakimiyyəti dövründə köləliyi açıq şəkildə tənqid etməkdən çəkinirdi. Və mövzuya diqqət yetirsək, burada belə bir sual var. Thomas Jeffersonun kölelik məsələsində plantatorları açıq şəkildə tənqid etməməsinin səbəbi nə idi? Yəni, nədən onlardan çəkinirdi? Uşaqlar, çünki biz 19-cu əsrin birinci yarısından danışırıq və Amerikada siyasi hakimiyyət 19-cu əsrin birinci yarısında quldarların əlində idi. Bu səbəbdən də Thomas Jefferson onları açıq şəkildə tənqid etmirdi. Mövzuya davam edirik. Belə bir şəraitdə Amerika ilə İngiltərə arasında müharibə baş verdi. Müharibə tarixə 2-ci İstiqlaliyyət müharibəsi adı ilə düşdü. 1812-14-cü illəri əhatə edən bu müharibə İngiltərənin məğlubiyyəti Amerikanın qələbəsi ilə bitdi. 1814-cü ildə Gent müqaviləsi imzalandı. Gent müqaviləsinin şərtinə görə
İngiltərə Amerikaya öz müstəmləkəsi kimi baxmaqdan əl çəkdi. Davam edirik və müharibədən sonra Amerikada hindulara qanlı divan tutuldu. Çünki hindular müharibə illərində ingilislərin tərəfində vuruşmuşdular və Amerika hökuməti də bunu hindulara bağışlamadı. Onların bir hissəsi ölkənin qərbinə qovulurdular, digər hissəsinə isə qanlı divan tutulurdu. 19-cu əsrin 30-cu illərində Amerikada abolisyonistlər hərəkatı meydana çıxdı. Bu hərəkat köləliyin ləğvinə çalışırdı. Hərəkatın üzvləri Cənub ştatlarında qulların üsyanını təşkil edirdi. Qulların həmçinin qaçmasına da yardım edirdi. Lakin bu zaman Amerikada bir problem var idi. Problem də o idi ki, ağdərili olan Amerikalılar, zəncilərin onlarla bərabər hüquqlu olması fikri ilə heç cür razılaşmaq istəmirdi. Getdikcə köləliyin qadağan olunduğu ştatların sayı da artırdı və bu da quldar ştatların narazılığına səbəb olurdu. Məhz həmin quldar ştatlar ittifaqdan çıxacaqları ilə bağlı hökuməti hədələmişdilər. Əgər belə bir hal baş verərdisə, ölkə parçalana bilərdi. 1860-cı ildə Amerikada prezident seçkilərində Respublikaçılar Partiyası qələbə qazandı. Bu partiya 1854-cü ildə yaradılmışdı. Respublikaçılar Partiyasının namizədi Abraham Lincoln idi. Onun hakimiyyətə gəlməsi ilə quldar ştatlar barışmadı. 11 quldar ştat 1861-ci ildə ittifaqdan ayrıldıqlarını bəyan etdilər və onlar özlərinin Amerika ştatlarının konfederasiyasını, qısa şəkildə desək, AŞQ yaratdılar. ABŞ və AŞQ arasında 1861-65-ci illərdə gedən vətəndaş müharibəsi dövründə tərəflər bir-birinə qarşı amansız davranırdılar. İlk vaxtlar Şimal, yəni ABŞ vəziyyəti düzgün qiymətləndirə bilmədi və Cənub ştatlarına ilk vaxtlar uduzurdu. 1862-ci ildə Antietam döyüşü baş verdi. Antietam döyüşü ABŞ ilə Amerika ştatlarının konfederasiyası arasında baş vermişdi. Bu döyüş ABŞ-ın qələbəsi ilə bitdi. Lakin müharibə hələ davam edirdi və Abraham Lincolnun əsas məqsədi sadə əhali arasında, kəndlilər arasında tərəfdar qazanmaq idi. Belə ki, Lincoln fikirləşirdi ki, bu tərəfdarları qazanarsa, o zaman müharibənin gedişatında da öz xeyrinə dönüş əldə etmiş olacaq. Lincoln bu məqsədlə homesteadlər haqqında qanun qəbul elədi. Homesteadlər haqqında qanunun ili, bir daha qeyd edirəm, 1862-ci ildir. Qanuna görə hər bir Amerika ailəsinə torpaq verilirdi. 160 akır, 65 hektara bərabər torpaq sahəsi verilirdi. Amma ailəyə torpaq verilərkən həmin ailənin ABŞ-a qarşı qiyamda iştirak edib-edilməməsinə baxılırdı. Əgər ABŞ-a qarşı qiyamda iştirak etməyibsə və hər hansısa bir qiyamçıya yardım göstərilməyibsə, o zaman ailəyə torpaq payı verilirdi və bu torpaqlarda kölə əməyindən istifadə qadağan idi. Müharibənin gedişatında emansipasiya, yəni azad olunma haqqında bəyannamə imzalandı. Bəyannaməyə görə 1863-cü ilindən yanvar ayının birindən başlayaraq Cənub ştatlarında köləlik ləğv edilirdi. Cənub ştatlarının müqavimətini tamamilə qırmaq üçün ABŞ Anakonda planını həyata keçirirdi. Anakonda planı düşmən qüvvələrini mühasirəyə alaraq və mühasirə halqasını daraldaraq
düşmənin məhv edilməsini nəzərdə tutan plan idi. Bu planın həyata keçirilməsi zamanı Amerikada 1 milyondan çox insan, hərbiçi və mülki əhali həlak olmuşdu. ABŞ Kongresi müharibədən sonrakı illərdə Konstitusiyaya əlavə və dəyişiklik qəbul etdi. Bu əlavə və dəyişikliyə görə Amerikada ağlara, zəncilərlə bərabər hüquqlar verilirdi. Yəni, daha doğrusu, Afro-Amerikalılara, zəncilərə ağ dərilərlə bərabər hüquqlar verilirdi. Bu qərar 1866-cı ildə qəbul edilmişdi. Lakin məsələ burasındaydı ki, Amerikada irqi ayrı seçkiliyə bu qərar son qoymadı. 20-ci əsrin 60-cı illərində belə irqi ayrı seçkilik Amerikada davam edirdi. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Amerika inkişaf edərək dünyanın sənaye cəhətdən birinci ölkəsi oldu. Buna səbəb elmi-texniki yeniliklərin istehsala tətbiqi idi. Amerika dünyada taxıl və pambıq istehsalına görə də mühüm yerlərdən birini tuturdu. 19-cu əsrin 70-ci illərinə etibarən ölkədə islahatlar həyata keçirilirdi. Məsələ burasındadır ki, bütün bunlarla yanaşı Amerikada müəyyən problemlər qalmaqdaydı. Hansı problemlərdir bunlar? Fermer və fəhlə hərəkatının güclənməsi, irqi ayrı seçkilik, hindularla olan münasibət, inhisarlara qarşı mübarizə və s. kimi problemlər ölkədə qalmaqdaydı. 20-ci əsrin əvvəllərində Amerika prezidentləri Theodore Roosevelt və Woodrow Wilson inhisarların özbaşınalığına qarşı mübarizə aparırdılar və dövlətin rolunu artıran bəzi qanunlar qəbul etmiş və bir sıra islahatlar həyata keçirmişdilər. 9-cu sinif kitabında Woodrow və Theodore Rooseveltin dövründə qəbul edilən qərarlar, xüsusilə treslər əleyhinə qanun haqqında öyrənmişik. Ona görə də 11-ci sinif kitabınızda bu haqqda geniş məlumat verilmir. Amerika mövzusunu öyrənərkən 9-cu sinif ümumi tarixi də paralel olaraq təkrarlamağı unutmayın. Əziz 11-cilər, qeyd etdik ki, bu mövzumuz yalnız Amerika haqqında deyil, İngiltərə və Fransa haqqındadır. Mövzunun davamında isə İngiltərənin siyasi, iqtisadi həyatına nəzər salacaq. Beləliklə, 19-cu əsrdə İngiltərə özünün ən çətin dövrlərindən birini yaşayırdı. Çünki Avropa ölkələri ilə iqtisadi ticarət əlaqələri zəifləmişdi. Ölkədə vergilər artırılmışdı. Əhalinin gəlirləri isə kəskin şəkildə azalmışdı. Təbii ki, buna Fransa ilə aparılan müharibələr də öz təsirini göstərirdi. Lakin bununla belə İngiltərə dünyanın ən böyük ticarət və hərb donanmasına malik ölkə olaraq qalırdı. 1825-ci ildə dünyada ilk dəmir yolu məhz İngiltərədə çəkilmişdi. Qısa bir xatırlatma, Amerikada da ilk dəmir yolu 1830-cu ildə çəkilmişdi. Bunu indiki mövzuda az öncə öyrəndik. İngiltərənin iqtisadiyyatının 19-cu əsrin 20-ci illərindən etibarən inkişaf etməsinin müəyyən səbəbləri var idi. Belə ki, İngiltərə dünyanın elm və təhsil mərkəzi hesab olunurdu. 1851-ci ildə İngiltərədə Ümumdünya Sənaye Sərgisi keçirildi. Və bu sərgi İngiltərənin iqtisadi gücünü göstərirdi. 19-cu əsrin ortalarında sənaye çevrilişinin birinci mərhələsi başa çatdı. 19-cu əsrin 70-ci illərindən 20-ci əsrin əvvəllərinə kimi isə
yeni mərhələ başladı. Belə ki, İngiltərə, beləliklə 19-cu əsrin ortalarında sənaye çevrilişini başa çatdırmışdı və 19-cu əsrin 70-ci illərində sənaye çevrilişinin yeni mərhələsi başlamış, 20-ci əsrin əvvəllərinə kimi də davam etmişdi. İngiltərə müstəmləkəçi ölkə idi. Onun müstəmləkələri xeyli geniş idi. Xüsusilə İngiltərənin iqtisadi həyatına Hindistan və Çinin də tabe edilməsi xüsusi təsir göstərmişdi. Çünki bu ölkələrin xam mal, ərzaq ehtiyatlarından İngiltərə hökuməti geniş şəkildə istifadə edirdi. Sürətli sənayeləşmə İngiltərənin həyatında ciddi dəyişikliklərə gətirib çıxardı. Əksəriyyəti muzlu olan işçilər əhalinin əsas hissəsini təşkil edirdi və onlar sənaye şəhərlərində yaşayırdı. 1836-1848-ci illərdə İngiltərədə Çartistlər hərəkatı başladı. Bu hərəkatın əsas iştirakçıları, təşkilatçıları fəhlələr idi. Onların sosial-iqtisadi tələbləri bu hərəkatda əks olunmuşdu. Hərəkatın iştirakçıları ümumi seçki hüququnun qəbul edilməsini tələb edirdilər. Yəni, bir sözlə, çartistlərin tələbləri siyasi tələblər idi. 19-cu əsrdə İngiltərədə parlament seçkiləri zamanı özbaşınalıqlar, çəkişmələr baş verirdi. Hökumətdə Torilər və Viqlər bir-birini əvəz edirdi. Torilər və Viqlər kimlərdi? Bunlar 9-cu sinifdən bizim öyrəndiyimiz mühafizəkarlar və liberallar idi. Viqlər hökuməti 1832-ci ildə parlament seçkilərində sənaye şəhərlərinin və daha çox vətəndaşların iştirakını təmin etməyi nəzərdə tutan qanunu qəbul etdi. Beləliklə, bu, İngiltərədə birinci parlament islahatı idi. Yəni, birinci parlament islahatına görə sənaye burjuaziyası İngiltərədə parlamentdə təmsil olunmaq hüququ qazanırdı. 19-cu əsrin 60-80-ci illərində mühafizəkarlar, liberallar, başqa sözlə torilər və viqlər islahatlar həyata keçirirdilər. Bu parlament islahatlarında məqsəd hakimiyyəti möhkəmləndirmək idi. 1837-1901-ci illərdə ölkənin kraliçası olmuş Victoria kral hakimiyyətinin nüfuzunu gücləndirməyə çalışırdı. O, 19-cu əsrin 70-ci illərində Hindistanın imperatriçası elan edilmişdi. 20-ci əsrin əvvəllərində baş nazir Lloyd George-un təşəbbüsü ilə liberallar müəyyən islahatlar keçirdilər. İslahatlara görə 70 yaşına çatmış fəhlələrə təqaüdlər, işçilərin xəstəliyə və işsizliyə görə sığortası tədbirləri haqqında deməli qərar verilmişdi. 19-cu əsr və 20-ci əsrin əvvəllərində ölkənin daxili siyasətində ən çətin məsələlərdən biri İrlandiya məsələsi idi. Çünki İngiltərə İrlandiyada müstəmləkə siyasəti aparırdı. 1845-1852-ci illərdə İrlandiyada dəhşətli aclıq baş vermişdi və 100 minlərlə insan həlak olmuşdu. Belə bir şəraitdə ingilislər İrlandların milli azadlıq hərəkatının qarşısını ala bilmədiyi üçün müəyyən güzəşlər etməli olmuşdu. Güzəşlər daha çox aqrar və yerli özünü idarə etmə sahəsində idi. Beləliklə, biz İngiltərənin də 19-cu əsrdə və 20-ci əsrin əvvəllərində siyasi, iqtisadi
vəziyyətinə nəzər saldıq və bu paraqrafın növbəti hissəsi Fransa tarixinə həsr olunmuşdur. Gəlin, diqqətli olaq. 18 Brümer çevrilişindən sonra, əgər 18 Brümer çevrilişini xatırlamırsınızsa, sizə qısa xatırlatma edib, 8-ci sinif ümumi tarix dərsliyində bu haqda öyrənmişik biz. 1799-cu ildə baş vermişdi bu çevriliş və Fransada konsulluq rejimi bərqərar olmuşdu. Konsulluq rejiminin başında isə Napoleon Bonapart dururdu. Napoleon Bonapartın rəhbərliyi ilə ölkədə sərt dövlət idarəçiliyi yaradılmışdı. Baş qaldırmış qiyamlar yatırılmış, Yakobincilərə divan tutulmuş, qəzetlərin əksəriyyəti isə öz fəaliyyətini dayandırmışdı. Yerli hakimiyyət orqanlarının özünü idarə hüquqları ləğv olunmuşdu. 1802-ci ildə Napoleon ömürlük konsul elan edilmişdi və pulların üzərində onun təsviri olan pullar, əskinaslar dövriyyəyə buraxılırdı. 1804-cü ildə senatın qərarı ilə Napoleon Fransanın imperatoru elan edildi. 1814-cü ilə qədər Fransanın birinci imperiya dövrü hesab olunur. Həmin ildə, yəni elə 1804-cü ildə Napoleon Roma papasının iştirakı ilə Parisdə rəsmi tac qoyma mərasimi keçirdi. Birinci imperiya dövründə, yəni 1804-14-cü illərdə Fransanın kənd təsərrüfatında müəyyən inkişaf baş verdi. Proteksionist siyasət və kontinental blokada, başqa sözlə qitə blokadası ölkədə sənayenin inkişafına güclü təkan verdi. Lakin məsələ burasındadır ki, Napoleonun ətrafında müstəqil düşüncəli insanlar yox idi. O öz ətrafına yaltaq insanları toplamışdı və bu da təbii ki, onun hakimiyyətini içəridən zəiflədirdi. Hətta 1814-cü ildə müttəfiq ordular Parisə daxil olarkən Napoleona ilk xəyanət edənlər elə onun ətrafındakı insanlar oldu. 1814-cü ildə xarici qüvvələrin yardımı ilə Fransada Bourbonlar sülaləsinin hakimiyyəti bərpa olundu. Bourbonlar Fransada inqilabdan əvvəlki qaydaları bərqərar etməyə çalışırdılar. Onların hakimiyyətinə son qoyan inqilab nəticəsində yaradılmış İyul monarxiyası da xalqın ümidlərini doğrultmadı. İyul monarxiyası dövrü 1830-1848-ci illəri əhatə edir. Daha çox Fransada dağıntılar illəri ilə yadda qalmışdı. 1848-ci ildə Fransada yenidən respublika quruldu. Louis Napoleon Fransanın ilk prezidenti seçildi. Lakin Louis Napoleon monarxiyanı bərpa etmək məqsədi ilə 3 il sonra dövlət çevrilişi etdi və o, 3-cü Napoleon adı ilə 1852-ci ildə hakimiyyətə gəldi. Beləliklə, Fransada 1852-ci ildən 70-ci ilə kimi davam edən 2-ci imperiya dövrü başladı. 2-ci imperiya dövründə Fransanın iqtisadiyyatı sürətlə inkişaf etdi. 3-cü Napoleon azad ticarətin tərəfdarı idi. Parisdə geniş abadlıq işləri aparılırdı. Bununla yanaşı ölkədə bəzi azadlıqlar məhdudlaşdırılmışdı. Napoleon liberal islahatlar keçirməklə hakimiyyətini möhkəmləməyə çalışırdı. Lakin ölkədə narazılıq getdikcə güclənməkdə idi. Çıxış yolunu Napoleon qalibiyyətli müharibələrdə görürdü. Bu məqsədlə
Napolyon Prusya'ya karşı müharibəyə, yəni Alman dövlətlərinə karşı müharibəyə başlamışdı. 1870-ci ildə Sedan yaxınlığında döyüşdə Napolyon əsir düşür və bu Fransanın böyük məğlubiyyəti idi. 19-cu əsrin 80-90-cı illərində Fransada maliyyə qalmaqalları baş verdi. Bu da ölkənin iqtisadi vəziyyətinə təbii ki, təsirsiz ötüşmədi. 20-ci əsrin əvvəllərində Fransa yeni mərhələyə qədəm qoydu. Belə ki, 20-ci əsrin əvvəllərində Fransada aviasiya, avtomobil istehsalı xeyli artırdı. Sürətli silahlanma, hərbi sənayenin inkişafına da şərait yaradıldı. Xarici kapital ixracına görə Fransa İngiltərədən sonrakı yeri tuturdu. 20-ci əsrdə Fransada hakimiyyətə Radikallar Partiyası gəldi. Onlar geniş islahatlar keçirdilər. Qocalığa görə təqayüd, işsizliyə, xəstəliyə görə sığorta sistemi tətbiq edildi və həftədə bir dəfə işçilərə istirahət günü verilirdi. Hökumətin daxili siyasətində əsas tədbirlərdən biri də Katolik kilsəsinə qarşı mübarizə aparmaq idi. Hökumət bu məqsədlə kilsə əmlakının bir hissəsini müsadirə etmişdi. Beləliklə, əziz şagirdlər, biz İngiltərə, Fransa və Amerikanın tarixinə nəzər saldıq. 19-cu əsrdə hər üç dövlətin yüksəliş dövrünü görürük və 20-ci əsrin əvvəllərində də hər üç dövlətin iqtisadiyyatı, sənayesinin inkişaf etdiyini, həmçinin bu dövlətlərdə islahatlar keçirildiyinin şahidi oluruq. Təbii ki, bu mövzunu bir daha qeyd edirəm, öyrənərkən mütləq şəkildə 9-cu sinifin ümumi tarix fənni ilə paralel təkrar edin, paralel öyrənin. Əgər belə edərsənizsə, mövzunun öyrənilməsi də sizin üçün asanlaşacaq. Beləliklə, hər birinizə, diqqətinizə görə təşəkkür edirəm.